Forum iştirakçıları ümumili lider Heydər Əliyevin abidəsi önünə gül dəstəsi qoyub, Ulu Öndərin xatirəsini dərin ehtiramla yad ediblər. Sonra Heydər Əliyev muzeyi ilə tanışlıq olub. Məlumat verilib ki, muzey ümumili liderimizin şərəfinə Azərbaycan Respublikasında yaradılmış ilk muzeydir. Qeyd olunub ki, ümumili lider Heydər Əliyevin həyat yolundan bəhs edən, zəngin və çox dəyərli materiallar əsasında yaradılan muzey Naxçıvanlıların, müxtar respublikamıza gələn qonaqların ziyarət etməsi, ekspozisiya ilə tanış olması baxımından mühüm əhəmiyyət daşıyır. Forum iştirakçıları ümumili lider Heydər Əliyevin türk dilli dövlətlərin başçıları ilə görüşü zamanı çəkilmiş fotoşəkillərə, Ulu Öndərin həyatının müxtəlif məqamlarını əks etdirən və Azərbaycan tarixinin bütöv bir dövrü barədə geniş təsəvvür yaradan sənədlərə, türk dilli dövlətlərlə bağlanmış müqavilələrə, 1990-1993-cü illərdə Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri işlədiyi dövrlərdə qəbul etdiyi tarixi qərar və sərəncamlara böyük maraqla baxıblar. Türk Şurasının ilk iclası, ilk təsis konfransı Naxçıvanda keçirilib və Naxçıvanda keçirilməklə bu həmin layihənin daha davamını böyük bir təkan verəcək. Burada 4 ölkənin gənclər toplaşıbdır. Biz çox istəyirdik ki, onların arasında çox mühüm və maraqlı söhbətlər aparılsın, müzakirələr olsun. Və ilk öncə bu forumu bizim üçün ona görə də vacibdir ki, gələcək işinlə bağlı, gələcək fəaliyyətlə bağlı biz layihələri, biz deyək ki, ideyaları burada söyləməliyik və planlarımızı qurmalıyıq. Yaxın müddətdə Özbəkistanda qatılacaq bu layihə. Genişlənmə belə düşünürəm ki, nəzərdədir. Həqiqətən Naxçıvan türk dünyası açısından ilklərin şəhəridir. Türk dünyasında birliyi, bərabərliyi sağlayan, kurumsal işbirliyini sağlayan Naxçıvan Anlaşması sayesinde Türk Konseyi kurulmuştur. Naxçıvan Anlaşması, Naxçıvan'da üye devlet başkanlarımız ve Türkmenistan Devlet Başkanı'nın katılımıyla 2009 yılında imzalanmıştı. Türk Konseyi o günden bu yana ekonomi, eğitim, turizm, transport, gençlik ve spor alanlarında birçok projeler gerçekleştiriyor. Ama bu projelerin kaynağı olan Naxçıvan Anlaşması bildiğiniz üzere Naxçıvan'da imzalandı. Naxçıvan çok özel bir yere sahip Türk dünyası açısından. Yine özel bir yer olduğunu, geleceğimizi emanet ettiğimiz gençlerimizin ilk liderler forumunu Naxçıvan'da gerçekleştiriyoruz. Bu şu açıdan önemli. Önümüzdeki yıllarda Türk Konseyi'nin gençlik ve spor alanında gerçekleştireceği faaliyetlerin temeli Naxçıvan'da bu toplantı, bu genç liderler forumunda atılmış oluyor. Günün ikinci yarısında forum iştirakçıları Xan Sarayında olublar. Məlumat verilib ki, bu saray Naxçıvanın orta əsrlər memarlığının nadir incilərindən biridir. Xan Sarayında qədim Naxçıvanın müdafiəsində istifadə olunan silahlar və başqa döyüş alətlərinə böyük maraqla baxan qonaqlara muzeydəki aynalı otaq, qədim diyarın ərazisində mövcud olmuş dövlətlərin bayraqları və milli geyimlər haqqında da ətraflı məlumat verilib. Ben Kırgızstan'dan geliyorum. Aslında Kazakistan'da Hoca Ahmet Yesevi Uluslararası Kazak Türk Üniversitesi'nde 4. sınıf öğrencisiyim. Biz buraya Türk Konseyi'nin düzenlediği genç liderlerin forumuna geldik. Bu forum çerçevesinde biz Bakü'yü, Azerbaycan'ı görmüş olduk. Şimdi Naxçıvan'dayız. Burada geldiğimiz ilk günden beri biz çok yerler gezdik, müzelere gittik. Şimdi de bu Aksaray'dayız. Tarihi yerlerini gördük, çok sevindik. Bu genç liderlerin forumu bize iyi şeyleri kaldıracak diye düşünüyorum. Çünkü bu tür şeyler bizim Türk dünyasının gençlerin bir araya gelmesini ve kardeşliğini arttırmasını sağlayacak. Forum iştirakçıları Mömnə Xatın və Açıq Səma Altında muzey kompleksini də ziyarət ediblər. Milli memarlığımızın möhtəşəm abidəsi, şərq memarlığı incilərindən olan Mömnə Xatın türbəsi ilə tanışlıq zamanı məlumat verilib ki, türbə Azərbaycanın Atabəylər dövlətinin banisi Şəmsəddin Eldənizin göstərişi ilə 1186-cı ildə tikilib. Qeyd olunub ki, Əcəmi Naxçıvaninin şah əsəri olan Mömnə Xatın dünyanın nadir mədəniyyət incisi və anaya, qadına verilən yüksək qiymətin ifadəsi kimi dəyərləndirilir. Naxçıvanın rəmzi sayılan abidəni hər il minlərlə turist ziyarət edir. Türbənin divarlarında onlarla müxtəlif milli naxış elementlərindən istifadə edilməsi qonaqların xüsusi diqqətini cəlb edib. Açıq səma altında nümayiş etdirilən daş abidələr də qonaqların marağına səbəb olub. Мы все знаем, что недавно
наши лидеры государства, президенты встречались. Bildiyimiz kimi dövlət başçılarımız türk dilli dövlətlərin zirvə toplantısında regionlararası əməkdaşlıq barədə məsələ qaldırdılar. Buraya iqtisadiyyat, sosial və digər sahələr də daxildir. Bugün münasibətlərin inkişafında gənclərin də rolu böyükdür. Bu mənada biz Naxçıvana qonaq gəlmişik. İlk dəfədir ki, belə böyük tədbirdə iştirak edirik. Biz forum çərçivəsində perspektivləri, gələcək planları müzakirə edəcəyik. Naxçıvan doğrudan da çox gözəl şəhərdir. Bura haqqında təəssüratlarım həddindən artıq çoxdur. Güman edirəm ki, gələcəkdə əməkdaşlığımız daha da genişlənəcək. İlk dəfədir ki, Naxçıvandayım. Naxçıvan haqqında məlumatım olsa da, öz gözlərimlə görmək tamamilə məndə başqa bir təəssürat yaratdı. Şəhərinizin təmiz olması məni çox heyran etdi. Qədimlik hər yerdə hiss olunur. Xoşdur ki, bugün təşəbbüs məhz burdan başladı. Forumda xeyli təkliflər irəli sürüldü. Onlardan biri də türk dilli xalqlardan ibarət gənclik karvanı yaratmaqdır. Bu, bizi bir-birimizi daha yaxından tanımağa kömək edəcək. Hal-hazırda biz açıq səma altında muzeydəyik. Bizdə də belə bir muzey var. Bu da birliyimizin sübutudur. Sonra qonaqlar Naxçıvan şəhərindəki Dövlət Bayrağı Meydanı və muzeyi ilə tanış olublar. Məlumat verilib ki, Dövlət Bayrağı Muzeyi dövlət atributlarımızın tarixi və onların gələcək nəsillərə çatdırılması baxımından müstəsna əhəmiyyətə malikdir. Naxçıvan şəhərinin ən hündür nöqtəsində yerləşən muzeyi hər il minlərlə qonaq və yerli sakinlər ziyarət edir. Çünki bu muzey həm də özlüyündə bir vətənpərvərlik tərbiyəsi məktəbidir. Forum iştirakçıları ekspozisiyada qədim dövlətlərimizin bərpa olunmuş bayraqlarına, gerblərə və inzibati xəritələrə, Naxçıvan zərbxanalarında kəsilmiş sikkələrə, Naxçıvan xanlığının süvari dəstələrinə verilən bayraqlara, döyüşçü libaslarına, Naxçıvan Muxtar Respublikasının müxtəlif illərdə qəbul olunmuş dövlət rəmzlərinə və konstitusiyalara maraqla baxıblar. Selami Altay, Kazakistanda okumaqda bulunmaqdayım, Ahmet Yesevi Üniversitesində. Ahmet Yesevi Üniversitesi Öğrenci Konseyi Başkanıyım. Naxçıvan'a Türk Keneşi toplantısı münasebetiyle gelmiş bulunmaktayız. Gerçekten buraya gelmekten, burayı tanımaktan çok büyük bir kıvanç duyduğumu dile getirmek istiyorum. Çünkü biz Azerbaycan, evet Azerbaycan'ı biliyoruz, tanıyoruz. Daha çok Bakü gibi şehirleri biliyoruz. Nahçıvan'ı hiç duymuştuk ama gelmemiştim. Yani böyle bir yer olduğunu, böyle tarihi bir yer olduğunu hiç bilmiyordum. Açıkçası bu çok hoşuma gitti. Beni çok etkiledi tarihi olayları falan. Buraya geldiğimde şöyle düşünceler oluştu bende. Daha güzel diyalog oluşturduktan sonra belki önümüzdeki toplantıları Karabağ'da yapacağız. Yani bu da büyük bir mesajdır bence. Naxçıvan'da bugün Türk dünyasının dört bir yanından gelen insanlar bugün Naxçıvanlıdır. Naxçıvan'ı görüp tanımıştır. Allah'tan niyaz ediyorum ki tek dileğim bir dahaki zirveyi en kısa zamanda Karabağ'da yapmak olmak. Ahmet Yesevi Üniversitesi 3. sınıf Rus Dili ve Edebiyatı öğrencisiyim. Türk Keneşi Türk Üniversiteler Birliği, 18 üniversitenin üye olduğu bir üniversiteler birliğinin başkanlığını yürütüyorum şu anda. Azerbaycan'dan 5 üniversite, Türkiye'den 5 üniversite olmak kaydıyla Azerbaycan ve Türkiye bu durumu çok destekliyor. Diğer ülkelerde Kazakistan ve Kırgızistan'da. Ümit ediyoruz ki Özbekistan ve Türkmenistan da yakında aramızda olacak. Ve bu duruma, bu ideale, bu fikre sahip çıktıkları için Naxçıvan halkına, Naxçıvan devlet yetkililerine çok teşekkür ediyorum. Bizi burada çok gerçekten harika ağırladılar. Bizim Naxçıvan hakkında aslında bu kadar büyük fikirlerimiz yoktu. Ve çok şaşkınız, mutluyuz, gururluyuz. Şu anda bulunduğumuz yer Bayrak Tepesi ve buradaki müze düzeni, ondan sonra aslında sokaklar müze gibi burada. Gerçekten akşamları burada dolaşmaya çıktığımız zaman sanki bir müzede geziyormuşuz gibi hissediyoruz ve bundan çok gurur duyuyoruz. Bir Türk olarak kardeşlerimizin bu kadar ileri gitmiş olmaları bizi çok gururlandırıyor, onurlandırıyor. İnşallah yakın zamanda diğer Türk devletleri de bu seviyeyi yakalarlar diye düşünüyoruz. Buradaki izlenimlerim, gözlemlerim çok iyi şeyler. Gittiğim her yerde bunları en iyi şekilde anlatacağımı düşünüyorum. Cavid Səfərli, Aygün Hüseynli, Bəhruz Sənifeyev, Azər Həsənov, Xəbərlər.